Vətən müharibəsi günlərində düşmənin mənfur hücumuna məruz qalan şəxslərdən biri də Ağcabədi rayonu Qaraxanlı kənd sakini Aqil Quliyev olub. Onun yaşadığı evə raket mərmisi düşüb və nəticədə gördüyünüz bu mənzərə yaranıb. Aqil Quliyev bildirir ki, artıq 9 aydır 9 nəfərlik ailəsi ilə evsiz qalıb. Ailə üzvlərindən isə 5-i az yaşlıdır və ən balacasının cəmi 1 yaşı var. Şikayətçinin məsələsinə aydınlıq gətirmək üçün Qaraxanlı kənd icra nümayəndəliyinin sədri Şahin Zeynalovla əlaqə saxladıq. Şahin müəllim bildirdi ki, aylar öncə Aqil Quliyevin evinə baxış keçirmiş komissiya evin təmirinə qərar vermişdi. Lakin ev sahibi bu qərarla razılaşmamışdı. Bundan sonra sözü gedən ünvana təxminən 20 gün əvvəl təkrar komissiya dəvət olunub. Onun keçirdiyi baxışdan sonra evin bərpasına qərar verilib. O ki, qaldı evin nə zaman təmir və bərpa olunacağına, icra nümayəndəsi işlərin gələn həftədən başlanacağını bildirdi. Biz də məsələni diqqətdə saxlayacağımıza söz veririk.